Hər kəsə salam. Bu videoda Yer kürəsindəki həyatın ən maraqlı və mürəkkəb vahidlərindən biri olan hüceyrələr haqqında danışacağıq. Amma bunu etməzdən əvvəl sizə kiçik uşaq olduğum vaxtlardan danışmaq istəyirəm. İndi bilirəm ki, mənim üçün oyuncaq tikinti blokları ilə oynamaq və onlardan nəsə qurmaq çox maraqlı idi. Müxtəlif ölçülü və formalı bloklardan istifadə edərək evlər, maşınlar, hətta raket və təyyarələr qurmağa çalışırdım. Yəqin ki, bunun hüceyrələrlə nə əlaqəsinin olduğunu fikirləşirsiniz. Hüceyrə həyatın tikinti bloku hesab olunur. Bloklarım kimi hüceyrələr də müxtəlif formalarda olurlar və fərqli xüsusiyyətlərə sahibdirlər. Onlar tək başına ola və ya daha böyük bir şey qurmaq üçün bir-araya gələ bilərlər. Beləliklə, gəlin hüceyrələr haqqındaki bu maraqlı mövzunu araşdıraq. Sis man, göydə uçan quşlar, dənizdə üzən balıqlar kimi bütün canlılar və ya orqanizmlər hüceyrə adılanan əsas vahidlərdən təşkil olunublar. Məsələn, mamır bitkisinə baxaq. Əgər şəkli yaxınlaşdırsaq, onun əslində bir çox kiçik vahidlərdən ibarət olduğunu görə bilərik. Bu vahidlər hüceyrələrdir. Hər bir hüceyrə canlı fəaliyyətə malikdir, çünki o, orqanizmin sağ qalması üçün lazım olan funksiyaları yerinə yetirir. Əslində hüceyrələr sağ qalmaq üçün lazım olan bütün funksiyaları yerinə yetirməyə qadir olan ən kiçik vahidlərdir. Məsələn, bütün hüceyrələr qida və suyu qəbul edə, ifrazat məhsullarını xaric edə bilirlər. Eyniylə enerjidən istifadə edirlər və ətraf mühitdəki canlılarla qarşılıqlı əlaqədə ola bilirlər. Bu funksiyalarla yanaşı, hüceyrələrin yerinə yetirdiyi bir çox digər funksiyalarda bura əlavə etsək Bütün bunlar həyatın davamlılığını təmin edir. Hüceyrələrin çoxlu müxtəlif növləri var. Məsələn, gəlin soğanın xarici qabığını əmələ gətirən bu hüceyrələrə baxaq. Eyni zamanda qırmızı qan hüceyrələrini və ya bakteriya hüceyrəsini də müşahidə edə bilərsiz. Belə bakteriya növlərinə bağırsaq çöpləri deyilir və onların qidada tapılmasının təhlükəli olduğunu eşitmiş olarsınız. Hüceyrələri müşahidə edərkən onların möhtəşəm olduğunu düşünə bilərik. Lakin hüceyrələri adi gözlə görmək mümkün deyil. Əksər hüceyrələr çox kiçik olduqları üçün onları yalnız mikroskop altında görə bilərik. Əslində bütün bu hüceyrə şəkilləri mikroskopla çəkilib. Həqiqətən gözəl hesab etdiyim başqa bir şey isə bəzi orqanizmlərin yalnız bir hüceyrədən digərlərinin isə çoxlu hüceyrədən təşkil olunmasıdır. Bir hüceyrədən ibarət olan orqanizmlər birhüceyrəli, çoxlu hüceyrədən ibarət olan orqanizmləri isə çoxhüceyrəli adlanar. Bir hüceyrəli orqanizmə misal olaraq bir az əvvəl qeyd etdiyim bağırsaq çöpü bakteriyasını göstərə bilərik. Hər bir bakteriya qida maddələrinə qəbul edən, çoxalan və sağ qalmaq üçün lazım olan hər şeyi edən sərbəst hüceyrədir. Çox hüceyrəli orqanizmlərə isə gözlə görə bildiyiniz istənilən canlı, məsələn, siz, mən və s. aiddir. Çox hüceyrəli orqanizmlərin hüceyrələri çox vaxt müəyyən funksiyaları yerinə yetirmək üçün ixtisaslaşırlar. Məsələn, orqanizmdəki bəzi hüceyrələr qidanı sormaqa, bəziləri məlumatı ötürməyə, digərləri isə bakteriya və virusla mübarizə aparmağa kömək edir. Hüceyrə və tikinti bloku müqayisəmizə gəli dönək. İxtisaslaşmış hüceyrələr sanki müxtəlif forma, ölçü və rəngə malik tikinti bloklarıdır. Müxtəlif bloklar birləşərək burdakı təyyarə kimi böyük bir şey əmələ gətirə bilərlər. Eyni şəkildə, fərqli struktur və funksiyalara malik hüceyrələr bir-araya gələrək, məsələn, burdakı pişik balası kimi bir orqanizm yarada bilərlər. Hüceyrə və orqanizmlər haqqında öyrəndiklərimizi yekunlaşdıraq. Bu gün biz öyrəndik ki, hüceyrə həyatın ən kiçik vahididir. Bütün orqanizmlərin hüceyrələrdən təşkil olunduğundan və onların bir hüceyrəli və ya çox hüceyrəli olmasından danışdıq. Ümid edirəm ki, siz indi hüceyrələr və orqanizmlər haqqında daha yaxşı bir anlayışa sahibsiz. Artıq tikinti blokları olan, həyatın özünü təşkil edən hüceyrələr haqqında yeni bir perspektivə sahibsiz.